Prezident İlham Əliyev Cavid Qurbanovun Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Kanal 13 xəbər verir ki, sərəncamda deyilir, Cavid Qəmbəroğlu Qurbanov Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilsin. İlham Əliyevin digər sərəncamı ilə Cavid Qəmbəroğlu Qurbanov Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilib.